Bismillahirrahmanirrahim. Böyük ve mehriban Allah'ın adıyla aziz tamaşaçlarımız salam. Hoş gördük hamınızı. Yine de 7 sin verilişiyle birlikteyik aziz dostlarımız. Bu akşam da 1 saat boyunca birlikte olacağız. Güzel güzel sujetlerimiz olacak. Aziz konağımız var. Ne desek var da bu akşam da. Aziz dostlarımız, sizden davet edirəm ki, bu 1 saatinizi 7'sine ayırasız. Ekran başından gitmeyesiz. Çünkü sizi güzel güzel sürprizler gözlüyor burada. Aziz dostlarımız, bilirsiniz ki biz bugün səhərdə yenə zinguluğunuzdaydıq. Deməli o ilin təhvil saatini 1395'in ayağının səslərini birlikdə gözlədik, birlikdə dinlədik və birlikdə Novruzu qarşıladıq. Amma bəlkə də bəziləriniz səhər bizim deməli tamaşaçımız deyildiniz. Elə indi başlamışsınız və Azəri telekanalını seçib 7'sinin tamaşaçısı olmuşsunuz. Bayramınız mübarək olsun dostlar. Novruzunuz mübarək olsun. Min belə illər görəsiz. Demək ailənizlə, ata, ana, bacı, qardaş, həyat yoldaşınız, evladlarınız, nəvələr, nəticələr və bolluq bir ailə ilə min belə bayramlar, novruzlar keçirəsiniz. Əziz dostlarımız, fasilədən sonra verilişə başlayırıq. Bizdən ayrılmayın. Əziz dostlarımız, 7'sinə xoş gəlmişsiniz, 7'sinin tamaşaçısınız. Verilişə başlamazdan qabaq bir neçə nöqtəni sizə deməliyəm. Bir telefon nömrəsi sizə vermək istəyirəm. 0-930-433-28-03 Bu telefon nömrəsinin vasitəsilə Telegram və WhatsApp proqramları vasitəsilə demək, bu Novruzda ya geçmiş Novruzlarda ən gözəl xatirənizi, ən sevdiyiniz xatirənizi bir də Novruzda çəkilmiş, Novruzla əlaqədar foto şəkillərinizi bizə göndərin. Biz də, demək bu verilişin sonunda, Novruz proqramının sonunda, yəni 13-dən sonra ən yaxşı xatirəyə, ən sevdiyimiz xatirəyə ya foto şəkilə hədiyə verəcək əziz dostlarımız. Lütfən siz də, deməli, əlaqədə olun bizimlə və xatirələrinizi, foto şəkillərinizi bizə göndərin. Bu birinci nöqtə. İkinci nöqtə budur ki, dedik ki, 7'sin verilişində bu il bir dəyişiklik var. Demək, Novruz verilişlərində belə bir dəyişikliyim olmamışdı. O da budur ki, hər gün bir əməkdaşımız verilişi aparacaq. Siz də elə telefon nömrələrimizin vasitəsilə, Telegram və WhatsApp proqramları vasitəsilə ən yaxşı aparıcını
seçeceksiniz. Sevdiğiniz aparıcının adını göndereceksiniz. Ve demek beləcə bizleri qiymətləndirəcəksiniz. Mən bilirəm ki, mənim qiymətim hamdan yuxarı olacaq. Çünki mən sizi çox sevirəm. Əminəm ki, bəlkə inşallah biraz da siz məni sevəsiniz. Sonra üçüncü nöqtədə budur ki, bugün biz Tehran vaxtıyla saat 21:30-da, yəni 9:30-da verilişə başladıq. Bir saat boyunca sizinlə birlikdə olacaq. Amma sabahki gecədən bir saat daha gec olacaq. Yəni saat 22:30-da başlayacağıq. Çünki saat dəyişikliyi olacaq İranda. Bakı vaxtıyla da olacaq saat 22. Bəli, əziz tamaşaçılarımız, onu da xatırlatmaq istədim ki, sabahdan, demək ki, zamanında verilişimizin tamaşaçısı olasın, əziz dostlar. Yaxşı, bu nöqtələri dedik. Biz də sizin, demək, o WhatsApp-da, sonra Telegram-da sizin mesajlarınızı gözləyirik. Amma burada da çox əziz, çox görkəmli, mənim də çox sevdiyim bir qonağımız var. Əziz aktyorlarımızdan birisi bizimlə birlikdədir bu axşam. Demək, program boyunca bizimlə qalacaq. Əziz dostumuz, görkəmli aktyorumuz Cənab Əli Süleymani ilə birlikdəyik. Salam Cənab Süleymani, xoş gördük sizi, bayramınız mübarək olsun. Salam arz edirəm xidmət üzrə, salam arz edirəm həm şəhirlərimə, həm vətənlərimə. Salam olsun şövkət üzə, el üzə, məndən də bir adım gəlsin dil üzə. Bəli, çox gözəl, ona görə mən xidmətdə varam, çox xoşalam, bayramınız mübarək olsun. İnşallah yaxşı bərnəmə yığışdıraq. İnşallah. Cənab Süleymani, siz belə üşümək hissiniz yox mu? Yavaş-yavaş sərinləri... Bəli, belə sərin də deməyək də, biz belə bəli. Kovut danışmaq istəmirik, amma elə soyuq gəlir də, sərin deyil. Amma olsun, biz o qədər sevgi ilə, o qədər eşq ilə burada oturmuşuz sizinlə birlikdə ki, inşallah soyuq da hiss eləməyəcəyik. Hələ onu da deyək, biz bu ışıqların altındayıq. Bizim bu çərçivəmizdən eşikdə olan əməkdaşlarımız, görsəniz əziz tamaşaçılarımız, bilmirəm ki, necə görə bilərsiniz, görsəniz hamısı elə giyiniblər ki, elə bir qışın ortasındayıq, belə şaxda. Amma həqiqətən də burası soyuqdur elə də. Tehrana qar gəlib. Elə bil, bəli. O yuxarı dağlara qar yağıbdır. Amma bizim elə Təbrizimizə olsun, deməli Azəri ustalarımız olsun, hətta şimali ustalarımız olar ki, lap. Bəli, onlara qar yağıb, yağıntılar var. Burada da bir yavaş-yavaş yağış var. Yeriniz boş dostlar. Allah Taala'nın bərəkəti, nemətidir. Bəli, Allah şükür. Və deyərlər, farslar deyərlər, Salike nekus az bahar əşpeydas. Yəni, gözəl gələn il elə bahardan özünü göstərər. Allaha şükür olsun ki, doğrudur, bərəkətdir. Yağış, qar, bərəkətdir. Mütməinəm, 1395 ili yaxşı ildir. İnşallah. Hami həmvətənlərimə, inşallah. İnşallah. Doğrudan da, Cənab Süleymani, hamının da elə istəyi, demək o belə gördüyü budur. Yəni qabaqdan belə baxırıq deyirik, hə 95 gözəl il olacaq. İnşallah, İnşallah ki, olacaq. Allah Taala da bizim o ürəklərimizin sözünü eşidəcək və dilimizdə gələn o sözü eşidib elə bizim dediyimiz istiqamətində özümüz dizayn eləyirik də. Bəli, inşallah. Elədir də. Deyilir o pozitiv enerjilər belə gələndə doğrudan da kainat da eşidir, Allah Taalanın da xoşuna gəlir bu pozitiv enerjilər. Biz də elə belə pozitiv enerji ilə deyirik. Faslar deyərlər, hər şey əzəş bəd etmiyat, sər etmiyat. Bəli. Bərəksin də var da. Bəli, o da, o da. Bəli, farslar deyirlər ki, əgər bir şeyi xoşlamasan, o mütləq sənin başına gələcək. Biz də xoşladığımız şeyi başımıza gəlsin deyirik. Bəli. İnşallah belə olacaq. Cənab Süleymani, əvvəlcə mən öz arzularımı sizə bildirim. Sizə can sağlığı istəyirəm bu yeni ildə Allah Taaladan. Sonra uzun ömür istəyirəm sizə. İnşallah. Ailənizlə birlikdə səadət istəyirəm. Hamısından gözəl nailiyyətlər istəyirəm işinizdə. Kinoda sizi çox görək, teatrolarda sizi çox görək və xüsusilə də ki, bizlər televizyonçuyuq, televizyon dostuyuq və televiziyaya daha çox baxırıq və sizi də televiziyada daha çox görək. Əziz tamaşaçılar, əgər Cənab Süleymanı tanıyırsınız, onun simasını görəndə elə belə bir təvəssüm gəlir adamın üzünə, belə bir gülmək, ürəkdən bir belə bir qaqqınlamaq gəlir. Niyə? Çünki çox belə yumur karakterlər ifa eləyiblər və mən də belə düşünəndə elə o gülməli karakterlər yadıma düşür. İnşallah üzünüz həmişə gülsün ki, xalqı da həmişə güldürəsiniz. Buyurun, sizdən soruşaq, görək ki, bu ildə nə eləmişsiniz? Bir serial var idi Şəbəkə Nəsimdə. Bəli. 3-4 gün bundan qabaq. Bəli, Nəsim kanalında. Adı Çeş tü Çeş. Bəli, göz gözə.
Ondan sonra ayrı da adı var. İsmi şuna yok. Bəli, adını getirme. Adını getirme. Bəli. Məzmuni dər vaqə nə cür deyim? Hər dəlil ki bir nəfər gedə aludu ola məvad müxəddirinə onun mümanəət eləyir. Çox gözəl, yəni narkotiyə alışmaq ya narkotik maddələrə alışmağı mane olmaz. Qabağını almaq çox da gözəl bir şeydir. Narkotik maddələrin, yəni o narkomanlığa qarşı nə əlimizdən gəlir onu eləyək. Elə deyək, çox da gözəl sizi təbrik edirəm. Çox gözəl bir mövzuda oynuyorsunuz. Çox gözəl, xüsusilə indiki dünyamızda, xüsusilə gənclərimiz üçün lazımdır ki, belə tövsiyələr alsınlar. Belə uyarılar alsınlar və inşallah ki, heç bir zaman alışmasınlar i̇nşallah, belə bir inşallah. Maddələrə. Gülmək üçündür bu seriya. Bəli, gülmək üçündür. Bir də şəbəkəyə Nəsimdən pəxş olacaq 15-dən o yana. İnşallah. Fərverdinin 15-dən o yana. Yəni bu tətillərdən sonra. Cənab Süleymani, sizi mən bilirəm ki, bizim də kanalımızın tamaşaçıları, bəlkə də Azərbaycan Respublikasında da indi sizi gördülər, bəlkə adları bilmirlər, amma simanızı gördüyündə tanıyırlar. Çünki siz bizim elə kanalımızın müdavimçilərindənsiniz. Siz və səhər verilişinə də qonaq olmuşdunuz. Mən özüm də televiziyonda sizi baxdım. Çünki çox sevdiyim aktyorlardan birisiniz. Və bugün də çox şad oldum ki, sizinlə birlikdə bu verilişi aparacağıq. Cənab Süleymani, bizim burada bir yoldaşımız var. Bilmiyorum, siz tanıyırsınız. Yox, Cənab Rəhimpur. Mən belə nicaranam Cənab Rəhimpur'da. Ağay Rəhimpur taasda məndən yoldaşıdır. Bəli, bu Məsud Rəhimpur aralardadır. Mən bilmirdim ki, bu Rəhimpur elə o Rəhimpurdur. Bu elə o Rəhimpurdur. Yolda gördüm, mənə tanışıq vermədi. Doğrudan? Fikriniyəm burada, gərək gələcək bura. Bəli, burada olmalıydı. Bəli, mən bilmirəm Cənab Rəhimpur. Cənab Rəhimpur, siz haralardasınız? Mən belə qorxuram, Cənab Süleymani. Bugün axı bir şey bunun başına gəlmişdi. Doğrudan? Xanım çox acıqlanmışdı buna. Xanımı bunu evə qoymaq istəmirdi. Bilmirəm, indi anası gildə qalıb. Bilmirəm, küçədə qalıb, bir yerdə qalıb. Cənab Rəhimpurdan xəbəriniz yoxdur? Hey, gəlməyiblər. Amma bu səs tanış səs gəlir mənə. Xanım Rəhimpur, lütfən bizimlə əlaqədə olun. Biz çox nicaranıq. Mən qorxuram, başına bir iş gəlibdir. Xanım Rəhimpurda təması var sizinə. Bəli, mənlə. Salam əleyküm. Haradasan sən? Gəlməyiblər, xanım, gəlməyiblər. Haradasan sən? Mübarək. Mən qorxum. Əli bəy. Gələn günləriniz xeyir olsun. Mən eşitdim ki, bizim qonağımızı da burada küçə başında görübsən. Bəs o Rəhimpur, bu Rəhimpur. Mənim dostlarımdan da Əli bəy. Mən niyə qapıda, küçədə görüb sizi? Siz də heç küçədə... Bayram görüşünə getmişdim evlərinə. Mən sizdən nicaran idim. İndi Cənab Süleymaniyə deyirdim. Mən dedim, xanım sizi evdən ötürdü eşiyə. Başınıza bir şey gəldi. Bəli, ötürdü eşiyə getdim bulara bayram görüşünə də. Yox, yalan deyirsən. Əziz tamaşaçılara salam deyim. Çünki mən xanımla əlaqədar idim. Belə, bilirəm ki, belə. Kitabı apardın, bəyəndi. Kitabı da apardım, bəyəndi. Boyunbağını da apardım. Cebin dolu olsun, mübarək olsun. Xanım Rəhimpur, boyunbağın. Cebində dolu olsun. Buyur, bir selam əleyk elə görək. Əziz tamaşaçılar, salam. Axşamınız xeyr olsun, bayramınız mübarək olsun. Mən bu gecə çox şadam bilmirəm niyə. Bəlkə də 7-sinin verişim. Ha, sənə görə. Bəlkə də banka hesabı biraz yüngülləşib, boyunbağını alıb onlandır. Burada indi Tehranda hava çox gözəl, yağış yağır. Bəli. Bayramın əvvəl birinci gecəsidir, ilin birinci gecəsidir. Bəli. Hər şey birincidir və mən çox şadam. Ona görə ki, sizin qulluğunuzdayam və ona görə ki, istəyirsiniz ki, seçkilər var, məni seçəsiz, səs verəsiz mənə o telefon nömrələri və yazıldı, telefon nömrələri də yazılır. Əziz tamaşaçılar, düzdür ki, mən çox gəlmirəm, az gəlirəm, qulluğunuzda varam və hər halda əməkdaşlar vardılar, amma bilirəm ki, siz mənə səs verəcəksiniz. Gəldi özünü reklam eləməyə. Bilsəydim, onu mən çağırmazdım. Bu gəlib özünü reklamını eləyə. Yox, əziz tamaşaçılarımı seçim. Mən birinci olmalıyam, Əli bəy. Yox. Biz bu reklamları qəbirəm. Bəli, aparacı. Ən yaxşı aparacı. Bəli. Mən də rəy verə bilirəm. Bəli. Siz də bizim tamaşaçımızsınız bu telefonlara. Fikirləyin hələ. Yox, Cənab Süleymani. Yox, 13-ünə qədər, bayramın 13-ünə qədər səbr eləyəcəksiniz. Bəlkə
o sonraki əməkdaşlarımız daha güzel aparıcı olsunlar. Məndən də, Cənab Rəhimpurdan daha yaxşı olsunlar. Səbr eləyəcəksiniz. Yaxşı, səbr eləyək görə. Bəli, inşallah. Əziz tamaşaçılarımız, biz sujetə baxaq. Sujetdən sonra qayıdırıq. Görək biz bu ay Rəhimpurdan nə eləməliyik. Bizdən ayrılmayın. Aşıdan bir aya, bir uluza bir aya, bir günüm bir geçi, nece dözüm bir aya. Ballarda var galana, sebeplere galana, nar gülün ardaması, küs olmuşar galana. Galana, sebeplere galana, nar gülün ardanası, gül solmuşar galana. Yarım bir bəfa çıxdı, heyfim gəldi nar üçün. Ballarda var qalana, səbəblərə qalana, nar gülün ardaması, gül soğuşar qalana. Səbətlərə qalana, nar gülün ardanası, gül solmuşar qalana, bağlarda bar qalana, səbətlərə qalana. Çox gözəl bir mahnı dinlədik. Bağda Cənab Rəhimpur da demək öz reklamını da elədi. Amma mən bir daha bu telefon nömrəsini sizə xatırlatmaq istəyirəm. 0930-433-2803 bu telefon nömrəsi vasitəsilə Telegram və WhatsApp proqramları ilə xatirələrinizi, sonra fotoşəkillərinizi bizə göndərib və eləyə bilərsiniz ki, bizdən hədiyə alasınız verilişlərimizin seriyasının sonunda. Bir də ki, ən yaxşı aparıcını seçin. Buradan bilirəm, mən başımın üstündə durub, burada bir əl hərəkətləri, amma inanmayın ona.
O inanmayın ona. Ha, yok, mən köməkdirdim. Ən yaxşı aparıcını seçin. Bəli. Göndərin bizə. Bəli, görürəm. Amma əziz tamaşaçılarımız ən yaxşını özləri bilirlər. Bilirlər. Bəli. Olsun. Cənab Rəhimbur, mən də sizi çox yaxşı bir aparıcı kimi, çox gözəl səs kimi, ondan sonra çox gözəl bir oyuncu kimi, aktyor kimi mən sizi bəyənirəm. Çox da yaxşı və çox sevinərəm ki, siz mənim əməkdaşım cənab Rəhimburu seçəsiz və demək bu seçkilərdə cənab Rəhimbur da qalib gəlsə mən çox sevinəcəm əziz tamaşaçılarımız. Siz özünüz kimin ən yaxşı olduğunu bilirsiniz. Xanım, sən bilirsiniz niyə? Elə bir mükafatı var da bu birinci olmağın. Bəli. Maddi mükafatı var. Bəli. Mükafatı var. Mali mükafatı var. Və mən düğünləri səhər, əziz tamaşaçılar bilmirəm, bizlə var idilər səhər ya yox. O boyunbağını aldım. Bəli. İndi biraz cebin dolu olsun. Biraz inşallah. indi qızıl idi. Bəli. Xanım üçün şələri yaxşı. Şələri yaxşı silməmişdi. Qətər ehtiyacım var. O mükafata ehtiyacım var indi. Lazımdır mənə. İnşallah. Odur ki, əziz tamaşaçılar bilirəm ki, lütf eləyəcəklər. Mənə səs olsun. Mən əziz tamaşaçılar, burada sizin yanınızda, cənab Süleymanın yanında söz verirəm cənab Rəhimpura ki, əgər mən qalib gəlsəm, o mükafatı da cənab Rəhimpura verir ki, o boyunbağı. Ürəkdən deyirsiniz, amma? Ürəkdən deyirəm. Allah sizi saxlasın. Bəs indi hər kimə səs versiniz, xanım Samaya, mən fərq eləmək. Fərqi yoxdur. Ən yaxşı bəli. Aparacını seçin. Bəli, bəli, ola bilər. Çünki bir şey var idi, cənab Rəhimpur, şişələri yaxşı silməmişdi. Təhvilə yarım saat qalmış, xanım zəng elədi. Tez evə gələrsən, şişələri doğru düzgün silərsən. Bu da bizi vasitə saldı. Biz də dedik ki, olsun. Xanım gördü ki, çox narahat oldu. Bizə bir hədiyyə ilə gec. Xanım da sağ olsun, boyunbağı istədi. Biz də bu tətil günündə mağazaların hamısı bağlı. Amma mən tanıdığım bir qızıl satan var idi, onunla telefonlaşdıq, mağazanı açdılar bir saatlığına və o hədiyə evə getdi. Yoxsa indi Rəhimpur haradaydı? Yoxsa indi Rəhimpur haradaydı? Yox idi, aparıcı yox idi. Elə xanımsan tək özü olacaqdı, birinci mükafatı da qazanacaqdım. Amma görün ki, mən necə... Qəlbim, bəli. Xanımlar hamısı fədakar. Bəli. Mən görün ki, ürəyim necə pakıdı, necə təmiz idi. İstəmədim ki, ailə arasında küskünlük olsun. O boyunbağı da mübarək olsun. Həlal xoşun olsun, xanım Rəhimpur. Amma gələn il şişələri daha gözəl siləcək. Elə parlayacaq ki, cebi dolu qalsın. Mən birinci oğlum. Olsun. Deyərlər ki, cənab Rəhimpur. Deyirlər, əli belə tut. Allah Taala içərisinə qoysun. Əli belə eləsən, hardan sənin ucunu açsın, pulu qoysun ki, xərclə, qoy yeri dolsun, heç də qorxma. Əziz tamaşaçılarımız, bu dəqiqə Təbrizə bağlanmaq istəyirik və əziz əməkdaşımız cənab bəyanını Təbrizdən dinləyirik. Salam, buyurun. Salam Təbriz, mənim şəhərim. Bismillahirrahmanirrahim. Salam, hər vaxtınız xeyr olsun. Yeni günəş ilin yenə də sizə təbrikləyirəm. Arzum budur ki, bu ildə xoş sizin günəş stüdyosundan sizin qulluğunuzdayıq. Habelə salam ərz edirəm əziz əməkdaşlarıma Tehran stüdyosundakı bu vaxtı bizə ayırdılar. Eləyə bilək ki, birlikdə siz əzizlərin evinə qonaq olaq. Əzizlərimiz, bugün stüdyomuzda əziz bir qonağımız var. Xoş Əlhan və xoş sima bir dostum. Cənab Yaşar Cavadpur. Yaşar bəy, çox xoş gəlmisən. Çox sağ olun. Yeniniz mübarək olsun. Sizin də yeninizi təbrikləyirəm. Sağ olun. Məni bu gözəl proqrama dəvət etdiyiniz üçün təşəkkür edirəm. Mən də öz növbəmdə bu gözəl ili bütün bizi görənlərə təbrik deyirəm. Arzuluram ki, üzümüzə gələn il hamımız üçün xeyirli, uğurlu, bərəkətli il olsun. Amin, amin. Sağ olasınız. Çox sağ olun. Yaşar bəy, bu gün bizə bayramlıq nə gətirmisiniz? Deməliyəm ki, bizim əlimizdən nə gəlir? Biz sənətkarıq, sənətkarın da əlindən gələn sənətidir, mahnısıdır. Mahnı mən gətirmişəm sizin üçün. Çox iki dənə gözəl mahnı. Səni kimdən soruşum və yox demə. Yox demə. Bəli, ikisi də orijinal gözəl işlərdir. Yox demə bizim gözəl, şəhrimizin gözəl şairi Əli Şahidin şeiri ilə və Rıza İspilyanın yazdığı bəstə ilə və bəndənin səsi ilə. Çox gözəl. Üç dənə əzizimizin səmərəsi. Xaşır.
Sağ olasınız. Əzlərimiz yox demə mahnısın Yaşar bəydən dinləyib yenə də sizinlə bərabər olacaq. Bizdən ayrılmayın. Çıxırsan ay xumar göz Naz ilə çox baxırsan ay xumar göz Can atıram, biləm sevirsən məni Naz edirsən, mən oluram bir dəli Bax sevirsən, bir dəfə də çox demə Mən ölərəm Belə yox demə Mən ölərəm İnsaf elə yox demə Yoluma çıxma gözə Ürəyi sıxma gözə Gəlisən bir dəfə gəl Evimi yıxma gözə Yoluma çıxma gözə Sevirsən məni Göylün oğlu Gündə görürsən məni Gündə məni Yandırırsan Yaxırsan Naz eyləmə Sən də mənə Baxırsan Bax sevirsən Bir dəfə də çox demə Mən ölərəm İnsaf elə yox demə Mən ölərəm, insaf elə yox demə Yoluma çıxma gözə, ürəyi sıxma gözə Gəlsən bir dəfə gəl, evimi yıxma gözə Yoluma çıxma gözə Əzizlərimiz, Təbrizin Günəş İstidiyosundan sizlərə qonaq gəlmişik. Sağ olun ki, bizi izlisiniz. Gözəl bir mahnı eşitdik, əziz dostum Yaşar bəydən. Çox sağ olun. Bax, sevirsən bir dəfədir, çox demə. Mən ölərəm, insaf elə, yox demə. Yaşar bəy, çox sağ olun. Var olun. Var olun. Gözəl ifa idi, ləzzət apardıq. O birisi mahnıları satay. Hamısı bir gözəl və ürəyə yatın bir səslə, musiqi ilə və şeir ilə fərəhləndirdi və bayram əhval ruhiyyəsində idi. Çox sağ olun. Var olasınız. 2000-ci mahnını bizə tərif edin. 2000-ci mahnıda gedək, səni kimdən soruşum? Məni? İstərsən səni. Çox gözəl, çox gözəl. Səni kimdən soruşum? Hı-hı. Bir sevgisini itirənin bir mahnısı da sözüdür, dərbağı mahniyə çəkilibdir. Çox gözəl. Yenə tənzimimiz Rıza İspilandandır, şeirli. Gözəl bir şeiri vardı. Çox gözəl. Elnarə Əzimovanın da çox gözəl. Burada hünəri gözə dəyir və mən çox oxuyuram. Sağ olasınız, sağ olasınız, sağ olasınız. Ümidimiz vardı ki, bu ildə və gələn illərimizdə gözü yolda olan olmasın, itirənimiz olmasın, şadlıq olsun, şənlik olsun.
Yaşar Bey'in bu ifasında eşidirik. Bizden ayrılmayın. Sağ ol Yaşar Bey, sağ ol geldiğiniz için, güzel mahnıların için. Çok sağ olun, yaşayasın. İnşallah ki, həmişe var olasan, səsin bu tür güzel ve hissi ola ve sən mahnılarından iller boyu ləzzet aparaq. Çok sağ olun, var olasın. Nəzərimə gələn bir şiir hazırlamıştın, əziz bizi izleyenlerimizə. Allah, şiir ki yox, bir beyt, bir şiir yadıma düşmüştü el biləsi, deyim dayı onda. Buyurun. Müjdə ey dil, yenə də gəldi bahar əyyamı. Müjdə ey dil, yenə də gəldi bahar əyyamı, gətirib bülbül üçün badı səba peyğamı. Mən də bu yazın, baharın gəlişini, güllərin, çiçəklərin, təbiətin bu devrimini bütün baxanlarımıza təbrik edirəm. Arzuluram ki, yeni ilimizin bütün gözəllikləri, bütün istəkləri baxanlarımızın olsun, bütün yeryüzündəki insanlarımıza hamısına can sağlığı, gözəl bir il arzuluram. Arzuluram ki, üzümüzə gələn il daha güzel il olsun, geçmişimizden daha yaxşı olsun. Amin. Hamı xanavadələrə, hamı ailələrə məhəbbət arzulayıram, can sağlığı arzulayıram. Sağ olasan, sağ olasan. Güzel arzularıdır. Çok sağ olun. Hemen bu arzuları mən sizə və güzel ailəsə arz edirəm. Var olasınız, yaşayasınız. Sağ olasınız. Yorulmayasan, deyirəm mən sizə və bugünkü dostlarımıza, zəhmət çəkən əzizlərimizə. Sağ olasan, təşəkkür məhəbbətinə, var olasan ki, gəldin və bizim bu bayram günlərimizi bir şad anlara çevirdim. Sağ olasın. Əzizlərimiz, Təbriz stüdyosundan bugünkü verilişimiz burada bitirilir. Arzu edirəm ki, bugünə qədər verilişlərimiz sizin diqqət nəzərinizi cəlb etmiş ola.
Ta gələn görüşəcən sizi, tamam dostlarımı, Tehran istidiyosunun əməkdaşlarını gözəl, mehriban və qadir və mütəal Allaha tapşırıram. Sağ olun, sağ yaşayın. Təbrizdəki əməkdaşlarımıza təşəkkür edirik. Sağ olun ki, belə gözəl mahnıları bizə göndərdiniz. Biz bir daha sizi Novruz bayramı münasibətilə təbrik edirik cənab bəyani və oradakı əməkdaşlarınızın hamısını gözləyirik ki, gələn gecələrdə də yenə də sizdən gözəl bayramlıqlar alaq. Mən fikir edərdim, Azəri səhər bərnaməsi Təbrizdə zəbd olur. Yox, Təbrizdən də, Ərdəbildən də, Urumiyyə şəhərindən də biz köməklər alırıq. Aa. Orada da bəzi verilişlərimizin, bəzi hissələrimizi, reportajlarımızı oradan alırıq və oradakı əməkdaşlarımız da bizimlə əlaqədardırlar və oradan bizim üçün deməli verilişlər göndərirlər. Buradan hamısına deyirik ki, əlləriz ağrımasın il boyunca bizə, səhərə və xüsusilə Azəri telekanalına çox köməkçi oldunuz. Yaxşı düşünürdünüz. Həm Tehrandan, həm də Urmiyyə, Təbriz, Ərdəbildə əl-ələ verib. Demək, bu verilişləri biz ekrana veririk. Gözəldir, yorulmayasınız. Sağ olun. Doğrudan deyirəm, yorulmayasınız. Çox zəhmət. Mən belə diqqət eləməmişdim. Sağ olun. Çox çətin bir işdir. Ayrı fərhənginlə, Azəri fərhənginlə konuşmaq biraz çətindir, iş götürür də ay. Bəli, xüsusilə ki, bizlər indi Tehranda yaşayırıq, Tehranda işləyirik. Elə onu deyirəm də ay. Böyük fəxrimiz, ilk fəxrimiz İranlı olmağımızdır və İranın da rəsmi dili, fars dilidir, təbiidir. Bir də ayrı dildir, məsələn, əlan ləhcə, fars ləhcəsi var. Bəli, bizim dilimiz dildir. Dildir, bəli, Azəri özünə başqa bir dildir. Çalışan dildir, yəni günbəgün. Diri bir dildir və yenilənir, dəyişilir. Və biz də elə o istiqamətdə... Bəli. Cənab Süleymani, Novruz kələməsi, Novruz sözü ya bayram sözü sizin yadınıza nə salır? Uşaqlıqda, nostalojikdir də mənə. Bəli. Uşaqlıqda mən Allah rəhmət eləsin, anam... Allah rəhmət eləsin. Əsasən sufrə bir oruçluqda var, bir həfsin, ya yedisin sufrasında. Çünki bərəkət gətirir bizə. Doğrudur. Özü bərəkətdir, əsasən huziri bərəkətdir. Anam elə sufrə başında bizə nağıl deyərdi. Bəli, elə belə sufrə olduğu zaman nağıl deyərdi. Təhvil, sal təhvilində ha, nağıl deyərdi. 5 dəqiqədən sonra sal təhvil olacaqdı. Bəli, 5 dəqiqə qalmış. O qədər bu şirindi, tamlıydı mənə. Bəli, elə gözəl idi o nağıllar. Hər vaxt məsələn mən bayram günü ya Novruz günü yadıma gəlir o nağıllar. O nağılları düşünürsünüz. Ya zərur məsələn, zərur məsələn. Bəli, atasözlərini. Atasözlərini. Bəli, onları deyərdilər. Allah ananıza rəhmət eləsin. Ya məsələn bir dənə zərur məsəl deyərdi mənə. Mənə deməzdi bacılarıma ki, İzdivac eləmişdilər. Ona deyərdilər, ər arvadın savaşmağı yaz gününün yağışmağı. Bəli, çünki yaz gününün yağışı birdən tutar, birdən gedər, birdən sönər və ər arvadın da, demək, iki həyat yoldaşında savaşmağı elə elədir, elə birdən şimşək kimi gəlir və geçər. Yəni, məsələn, böyük qardaşım deyərdi, mən arvadasam belə olmaram, belə məsələn, konuşmaram. Belə eləyərəm, belə eləyərəm. Quru dəzərik, ona da dəzərik. Çox gözəl. Allah sizin ananıza rəhmət eləsin. Belə ilin bu ilk gecəsində deyərlər, o bizim nənələrimiz deyərlər, göylü rəhmət istədi. Allah rəhmət eləsin sizin ananıza. Mən biraz ürəyim sıxıldı, ananızı itiribsiz. Allah rəhmət eləsin, keşke sağ olaydı. Cənab Süleymani, sizcə niyə təhvilə 5 dəqiqə, 10 dəqiqə qalan nağıl danışmağa başlayırdı? Onu bilmirəm. Şayət mənzuru bu idi ki, tərbiyyət eləyə bizi. Alan bir gözəl sözlərlə, bir yaxşı hikayələrlə. Biz tuta bildik. Və Allah rəhmət eləsin, çox zəkalı qadınmış, ikinci bir hədəf varmış. O da sizlər dəcəlmişsiniz, süfrəni bozacaqdınız, o tam saatında gərək süfrəyə əl dəyilərdi. Sizi bəli, təzə paltarları geyinibsiniz, süfrəyə əl vurmayacaqsınız, orada şirini var, ləbləbi var, meyvə var, uşaq da, kiçik uşaqlar belə gözləri qalıb onda. Ananız da rəhmətli,
sizi orada o dəcəllikdən saxlamaq üçün süfrəni pozmayasınız deyə onun o belə bir bayramlıq diplomasi, bəli, belə bir diplomatik bir işmiş ki, sizi belə məşğul eləsin ki, o zamanını gözləyəsiniz. Sonra da bayramlıq alırdınız. Bəli, ya məsələn oruçluqda hələ əzan verməmişdi. Bəli. İftar süfrəsinin başında. İftar süfrəsində nağıl deyərdi ya bir əda çıxardardı, biz gülər. Gülərsiz. Xoşhal olar. Xoş xatirə qala. Bilirsən niyə? O sonradan bildim ha. Sonradan bildim ki, istəyirdi bizi oruçluğa əlaqəmənd edə. Bəli, bəli. Çox elə doğrudan da. Nəcür deyərlər? Tərbiyəti elə bu mətləbdə. Əməli bir şəkildə sizi tərbiyət eləmək istəyirmiş. Demirmiş ki, oğlum oruç tut, oğlum namazını qıl. İstəyirmiş ki, bu iftar süfrəsindən sizə gözəl, xoş bir xatirə qala ki, siz o xatirəni nostaljik olaraq bir də yaşamaq üçün bəlkə oruç tutasınız, o iftar süfrəsinin başına geçəsiniz. Ya, məsələn, oruç tutmazdıq, gizlin yerdik, orucu sındırardıq, vəli üzümüzə gətirməzdik. Bəli, yəni mən bilmirəm heç. İftar çağında, iftar süfrə iftarında deyərdi ki, hə, mənim oğluma bax. Oruçdur, maşallah, necə yaxşı özünü saxlaya bilir. Çox gözəl. Allah rəhmət eləsin ananızı. Allah rəhmət eləsin. Canım Süleymani, əziz tamaşaçılarımız, bu dəqiqədə bizim Təbriz şəhərindən, gözəl Təbrizimizdən bir reportajımız var. O hazırdır. Gəlin birlikdə o reportaja baxaq, sonra söhbətlərimizi əziz qonağımızla davam edəcəyik. Bizdən ayrılmayın, proqram davam edir. Qonaqlar Təbrizə təşrif gətirərsə, hamımızın xidmətlərində varıq. Məxsus Azərbaycanın yaxşı görüş yerləri vardı, bastani yerləri, təbiət yerləri vardı. Gəlsəz yaxşı istifadə edə bilərsiniz, biz də xidmətinizdə ola bilirik. Öz növbəmdə bu Noruz bayramı ki, qədimdən gözəl bir ənənə və adətdir. Mən də öz növbəmdə təbrik edirəm və ümidvaram ki, bu Noruz bayramında yaxşı günlər olsun və hər an dəvət edirəm ki, o taylı bacı qədəşlərimiz gəlsində, Təbrizi də görsündə və oranın görməli yerlərindən də görüş eləsində. Çox sağ olun. İnşallah ki, bu bayram mübarək olsun hamıya və bizim Təbrizimiz çox gözəldir. Şəhriyarın diyarından dəvət edirəm ki, hamımız görüş eləsinlər. Məmnunam. Bayram yeri əsdi, gülzarım təzələndi. Şadlıq gətirən xəlqə baharım təzələndi. Noruz bayramınız mübarək olsun. Bayramdan mən bir dənə xatirəm vardı ki, qədim zaman bayramda məmulə məxsusən bayramın elə çərşənbə axşamına yumurta rəhlərdilər və qorqa qorardılar, girdəşənlə, zadla, kətlərdə məxsusən tutunan, girdəşənlə, qəşəb bayram tutarlar çərşənbə. İndi onlar hamısı səy eləyə, həmişə zində saxlayaq, aradan getməsin sünnətimiz. Mən bayramı təbrik edirəm kulliyə ola ki, bu səti dünyada bu günü bayram hesablıqla hamısına təbrik edirəm və ümidi varam özləri, xanavadələri, hər yeyd olsalar, səlamətçılığına müvəffəq olsunlar və bu günlə özlərinə xoş geçsinlər. İnşallah ki, xoş il ola bilələrinə və arzu səlaməti və müvəffəqiyyət arz edəyəm xidmətlərinə. Mən bu gözəl bayramı tamamı görənlərə təbrik deyirəm. Dəvət edirik tamamı həm vətənlərimizdən, Təbrizdən hətmən görüş eləsinlər. Taza ilin dönümün tamam həm vətənlərimizə, məxsusən türk zəban həm vətənlərimizə hamısına təbrik arz edirəm. İnşallah ki, taza il sərşara səmimiyyət, müvəffəqiyyət
عشق، مهر و وفا، صمیمیت olsun hamımıza. Bu Nowruz bayramın tamam bizi görenlere təbrik edirəm. Və ümidvaram həmişə xoş yaşayasınız, şad yaşayasınız. Bəzən qədim zaman, məxsusən uşaq idik. Qapılardan gedərdik, bir dənə torba qoyardıq, həmsəyələr zəhv vurardıq, həmsəyələr çıxardılar. Bayramlıqlarımızı yumurta, rəhli yumurta qoyardılar onun içinə, ya məsələn acil qoyardılar içinə. Həmişə də biz onları süyərdik. İndi o sünnətlər qalmayıb, səy eləyə o sünnətləri hifz eləyək. Təbrizdəki əməkdaşlarımıza təşəkkür edirik. Eləcə də bizim tribunumuzun arxasında duran vətəndaşlarımıza belə bayramınız mübarək olsun. Əziz Təbrizli tamaşaçılarımız, xüsusilə Təbrizlilərə gəlsin. Can Süleyman, siz haralısınız? Mən əslən Saraplıyam. Saraplısınız. Sarabın bir kəndindən. Bəli. Cənub-qərbi Sarap. Bəli, yəni cənub-qərbində olan bir kənd. Kəndimizin adı Şomal-qərbi, iştibah edir. Bəli. Şomal-qərbi. Adı, bizim kəndimizin adı Sərənsərdi. Sərənsər. Sərənsər, mən soruşdum axsaqqəllərdən, dedim Sərənsər yerində mənə, heç kim bilmirdi. Ya deyirdilər, məsələn, bilən fot eləyib. Bəli. Axırda mən getdim fərhəngnaməyi Əmiddən. Bəli, Əmiddən lüqətinə baxdınız, Əmid lüqətinə. Ya dər vaqə təfkiki baxdım, silab bəs silab yerinə. Bəli, bəli. Bəxş bə bəxş. Hecələrlə baxdınız. Hecələrinə baxdım. Axırda kəşf elədim. Nə oldu? Sərinliğin səri. Bəli, yəni lap sərinliyin başıdır ora. Ya faslar deyərlər ufuq sərma. Bəli. Yəni lap elə o sərinliyin zirvəsidir. Axır kətdi. Bəli. Yolda axır kətdi lap yüksək, daha yüksəkdir, zirvədədir. Təpənin üstündə. Doğuzda çox sərindir. Çox sərindir. Qışları çox sərindir. Yay necə olur? Yay vağən xoş. Yaxşı, o gözəldir. Zaman biz qışı getməyək, üşüyərik. Amma yayı, yəni birlikdə Saraba gedək və xüsusilə Sərənsəri. Sərənsər. Sərənsər kəndinə və orada o sərinlikdən ləzzət aparaq. Ənam fikir edəyəm, əmmən mənim səsimi eşidir. Eşidir, bəli. Ceyran əmməmdir. Bəli, Ceyran bibiyə biz də salam deyirik, bəli. Əlinizi öpürük, Nowruz bayramınızda mübarək olsun. Qardaşınız oğlu Cənab Süleymanis sizi burada əzizlədə xatırladı. Sizə Allah can sağlığı versin. İnşallah ki, bibinizin də ömrü uzun olsun. İnşallah. Cənab Süleymanis, təzə iş nə var? Özüm kargərdanlıq eləyəcəyəm. Bəli, rejissorluq eləyəcəksiniz. Şühədə qəvvas 6 ay bundan qabaq gəldilər. Qabaq bizim şəhidlərimiz o var, dalgıç şəhidlərimiz. Ondan qabaq bir dənə senariyo yazırdıq. Bəli. Onlar ki, gəldi, təkmil oldu bizim bəli, senariyomuz. Tamamlaşdı o. İki dənə sikans izafı oldu. Bəli. O dastanına. Bəli. İnşallah Allah köməkləşə, Xordadda kilid vuracaq. İnşallah, inşallah. Kino üçündür, ya televizyon? Bizim qəstimiz kinodur. Bəli. Vəli hələ əlan Xurasan Rəzəvi istəyir dər vaqa sifariş verib bizə. Xurasan vilayəti, bəli. Orada bir dənə oradan cibhiyə, bir dənə qordan ezam olmuşdu. Qordan İmam Səccad adına. Bəli. Ki təxəssüsən qəvvasıdırlar hamısı. Doğru, hamısı dalgıcıdırlar. Bəli. Yəni bir dalgıc qrup. Dalgıc deyərlər, qəvvasa deyərlər dalgıc, bilmirdim. Bəli. Calib. Bəli, onu, onların dastan, bir dənə qəhrəman var idi, şəhid Mustafa Muhammədi adına. Bəli, Allah rəhmət eləsin. 20 ildən sonra tapıldı. Tapıldı. Bəli. O onun qıssasını dər vaqə, onun nağılını deyirik. Onun nağılını deyirik, onun hekayəsini bizim demək ölkəmizdə belə qəhrəmanlarımız çoxdur. Bəli. Sözü gəlmişkən, bütün şəhidlərimizin xatirəsini əzizləyirik bu əziz axşamda, bu gözəl axşamda. Bu bayram gecəsində onlara Allah Taala'dan rəhmət istəyirik, ailələrinə bir daha baş sağlığı veririk. Allah Taala'dan onlara səbr istəyirik. Xal misalım, mən sinemani ağayı Molla Qolupurla başlamışam. Allah rəhmət eləsin. O da Azəridir də. Bəli, bəli. Düzəməlli məni ustad idi. Öyrətdi, yaxşı müəllim olub. Yaxşı müəllim idi. Çoxlarına müəllimlik eləyib. Bəli, çoxlar. Bir də ondan ayrı cəngi kino. Bəli, bəli. Qoşmaq, bizim düzətmək. Müqəddəs müdafiə kinomuz çox da güclü bir kinodur. Və çətin bir işdir. Bəli, bəli.
Ona görə mən oradan örgəşmişəm, Ağayə Molla Qılıplı'la örgəşmişəm. Ona görə istəyirəm, dərvaqa, dərs... Bəli, dərs siz də... Dərs qaytaram. Bəli, siz də istəyirsiniz ki, bu öyrəndiklərinizi əməldə göstərəsiniz bəli. Və o öyrəndiklərinizi, deyək ki, icra edəsiniz, ifa edəsiniz. Cənab Süleymani, bayaq söhbətlərimizin arasında Cənab Rəhimpurla danışdığımız zaman dedilər ki, iki ay sonra yazın bəli. Axırlarına doğru Bakıda bir tiyatronuz var və bəli. Bakıya gedəcəksiniz. İsmi nədir bunun, adı nədir? İki dənə tiyatr aparacaq Bakıya. Bir adı Trupe Tərəb. Bəli. Yəni, Turun bir tərəb, yəni çalmaq, bəli, bir çalgı, çalmaq belə bir şey, qrupdakı əylənmək, bəli, bir də ki, qrup. Ondan sonra bir dənə nəmayiş var, adı Pəri adına. Bəli. Pəri, ki əslən, heç biri o karakterlər, heç biri vaqiyyəti yox, amma ruhdular. Bəli, bəli, güzəl. İnşallah xordadma. Bəli, yəni ki, yazın axırlarına doğru bəli. Hazır olacaq və siz də Bakıda olacaqsınız, Bakıdakı tamaşaçılarımız. 6 dənə icra gedəcəyik orada. İnşallah, inşallah. Əgər ki, bu tiyatroların adını eşitsəz, bilin ki, Cənab Süleymani də o tiyatro qrupunun içərisindədir və mütləq gedin bu tiyatrodan ləzzət aparın. Bir tozif verin. Ona görə Fars dili icra olacaq. Bəli, fars dilində. Hamımız türküyük, hamımız Azəridir. Qrup Azəridir. Qrup Azəridir. Bir bəxş, bir tikə, bir qətəni qərardır kullan Azəri dilinə icra edəcəyik. Çox gözəl. Çox da gözəl, çox maraqlı. Aha. Bəli, haradasan sən bə? Hara gedirsən? Getdim bayramlıq zat yığışdıram, böyük gəlin bayramı. Hə, nə oldu? O boyunbağının pulu çıxdı. Çıxır, az qalır. Hə, yaxşı. Əlican, mən yadıma düşdü sizə görüşə gələndə bayram görüşünə. Amma mən bir bayramlıq verəcəyəm. Bayramlıq vermədi. Doğrudan o. Mən istəyirdim elə onu deyəm. Ağa, təqdim sizə. Təşəkkür edirəm, sağ olun. Sağ olun, cebiniz dolu olsun. Haradan bildin gəlmişəm bayramlıq alam. Hani belə elə ki elə höylülə gəldin ha. Mən də bildim elə. Gələn günləriniz xeyir olsun. Sağ olun. İnşallah ki cebiniz dolu olsun. Biz təbiidir ki sizə dua eləyirik hər zaman. Mən çox dua eləyəcəm. Çox. İkinci boyunbağını almalı olacaqsan ha. İndi ekrandan xanım görür. İkincisinin də yolu çıxır ha. Sabah axşam qonaqlar kim gələcək? Hə, görüm bayramlıqlar necə olacaq. Yox, mən deyirəm ki, indi xanım bu bayramlıqları görür, deyir, hə. Deyəcək, hə, ikincisini. Bizim yoldaşın cep dolu olur. Elə də çox da, bax o da. Yo, yaxşı elə xanım. Bu biridir də, yığışdıracaq. Cənab Süleymani, mən deyirəm ki, bu il xanımların ili. Yəni, mən adlandırdım bu ili xanımların ili. Niyə? Qadın Xanımsam günü, adlandırıb bu ili. Qadın xanımların günü, ili. Ana günü bu il iki dəfə qeyd olunacaq. Bir dəfə ilin başında, bir dəfə də ilin sonunda. Bəli. Xanım Vadibəy Zəhranın Movlud günü iki dəfə təkrar olacaq bu ildə. Odur ki, xanımların ili olsun bu il. Ya iki dəfə amma, olanda xanımların xanımlar, ili olur da, iki dəfə. Xanımlar, siz məndən eşidin, ağaların cebini boş qoyun. Boş qoyun. Xərcləyin, ağaların cebində iş pulu olun. Hə, biraz təhlükəli olurdu. Yaxşıdır. Yaxşıdır. Hə, deyərlər, ağaların cebində pul çox olsa, bir təhlükəli vəziyyətlər yaranar. Odur ki, siz elə pullarını yaxşıca xərcləyir, boyunbağıdır, sırğadır. Xərcləməyin, saxlayın. Ağalar üçün saxlayın. Onları xanımların ilindən muhafizə. Amma pulları xərcləməsin, hə? Amma cənab Rəhimpur bir şey işarə elədi. Biz xanımlar çox marağımız var nəyə? Qızıl almaq. Bəli. Altın almağa bilmirəm, boyunbağ alırıq. Amma sonunda kimin də olar? Axırda. Axırda elə kişilərin de. Niyə? İndi ev alacağım. Pulum əksikdir. Belə gəlirlər. Hə, bu burdakı. Onu çəkməyin. Elə odur. Elə odur. Odur ki, siz də heç acıqlanmayın. Elə boyunbağları alın, sikkələri alın. Bəli. Xanımlar sizin üçün bu pulları yığırlar da. Elə doğrudan mən evimi elə belə aldım o. Doğrudan. Xanımın qızıl Hami qızılları. Fikir edəyəm, məsələn, bir kilo olmaz deyək. Amma elə bir yaxşıca qızılı varmış. Pəsəndaz idi da, verdik, yavaş-yavaş ev aldı. Amma mən burada etiraf eləmək istəyirəm ki, xanımların... Bir səsi gəlir, bir gözəl bir səsi gəlir. Bəli, yağış da gəlir. Qar gəlməsin inşallah ki, bahardır.
qar yağması. Bəli. Qar gəlir də Təbrizdə də Ərdəbildə qar yağıb. Qar yağıb. Bəli, bəli. Bizim şəhərimizdə də, bizim Makumuzdə də qar yağıb. Bəli. Mən də inşallah Allah deyən olsa, 2 gün sonra, yəni sabah deyil, bir gün inşallah anamla atamın əlini öpməyə gedəcəm və inşallah Makuya yetirəcəm. Ay Molla Qalipur deyərdi ki, Maku yaxşı lokeyşəndi. Doğrudan cəngi filmə. Doğrudan. Çün background nə deyər? Background. Bəli, bəli, background deyim. Ku. Bəli, dağdı. Dağ. Rəngavarəng dağdı. Bəli, doğrudan da xüsusilə siz yaz aylarına gedəndə o yayda elə gözəl rəngarəng olur. Bir tərəfdən sarı rəng dağlar, qəhvəyi rəng dağlar, bir tərəfdən də hər yer yaşıb. Sonra çiçəklər, ağaclar, gözəl. Mən hamımızı dəvət eləyirəm Makuya, əziz tamaşaçılarımız. Hamımızı dəvət eləyirəm, gəlin. Oranın tarixi binaları da var. İndi biraz soyuqdur, biraz sərindir, belə deyək. Tarixi binaları da var. Mən sizi dəvət eləyirəm. Gəlin qonağımız olun bizim şəhərimizdə. Sizə dəvət eləyirəm. Mən ki buradayam, gələmirəm. Çox qalın məndə gələmirəm. Yayda da. Mən burada gərək alan birinci olmağımı burada. Bəli, bilirəm, bilirəm. Amma mən sənə bir söz verdim. Onda sən mənə də reklam elə. Hər gün gəldiyin gün elə belə burada əl işarəti eləyirdin. Sabah da gəlsəm deyəcəm mənə və xanımsama getdi. Bəli, ay sağ ol, ay sağ ol. Bizim zamanımız sona çatır. Verilişimizin son dəqiqəsindəyik. Cənab Rəhimpur, necə gözəl bir fəza vardı. Heç biz bilmədik bu bir saat necədir. Cənab Süleymanı sizə çox təşəkkür eləyirik. Xoş gəlsən, mənə iftihar idi. Xahiş eləyirəm. Çox fəxr elədim. Sizi gördüm yaxından, tanışdıq. İnşallah ki, bu 1395-ci il sizin üçün xeyirli, bərəkətli, nailiyyət dolu, müvəffəqiyyət dolu. Sonra can sağlığı özünüzə, ailənizə, o bircə dənə qızınıza, həyat yoldaşınıza istəyirəm Allah Taala'dan. Bir də ki, ürəyinizdə nə dilək var, inşallah 1395-in sonlarına doğru deyil, ha? Elə bu 13 gün əvvəldə çin olsun, inşallah. İnşallah. Cənab Rəhimpur sizə də belə. İnşallah ki, bütün arzularınıza çatasınız. Əziz tamaşaçılarımız, təşəkkür edirik ki, bu dəqiqəyə qədər bizimlə qaldınız. Təşəkkür edirik ki, bugün səhər, elə indi də mənə dözdünüz. Çox danışdım, sizi yordum. Mən sizdən üzr istəyirəm. Amma ən yaxşı aparıcını da seçməyi unutmayın. Novruz xatirələrinizi, fotoşəkillərinizi bizə göndərməyi unutmayın dostlar. Gələn görüşlərə qədər hamınızı böyük və qadir Allahın amanına tapşırıram. Sağ olun.